jurnalistin boğazına bıçaq dirənməsinə bəraət verən izləyicilərimizə demək istəyirəm ki, o bıçaq hər kəsin boğazına dirənəcəkdir. Sadəcə jurnalistin boğazına dirənəndə sizin hamınızın xəbəri olur ondan. Çünki bu jurnalistdir və çox media ondan danışır. Sizin başqa yerdə, başqa cürə boğazında dirənəndə isə o bıçaq çoxlarının xəbəri olmur. Çünki qorxursunuz o barədə danışmağa. İstəyimiz odur ki, Azərbaycanda azad müzakirə mühiti yaransın. Bu mühit həqiqətlərin açılmasına yardım edir. Bu isə ədalətin bərpası deməkdir. Bu sözləri açıq söz verilişinin efirində Kanal 13 İnternet Televiziyasının təsisçisi və rəhbəri Anar Orucov bildirib. O, əlavə edib ki, azad media cəmiyyətin güzgüsüdür və Kanal 13 çalışdığı qədər vətəndaşların şikayətlərini işıqlandıraraq onların yanında olmağa hazırdır. Ətraflı video müsahibəni izləyək. Azad müzakirələrin tərəfdarıyıq. Biz nəyin yaxşı, nəyin pis olması ilə bağlı heç vaxt öz təbliğatımızı sizə yeritmək istəmirik. Sadəcə hər kəs qoy çıxsın, nazirlik nümayəndələri, necə ki də əvvəl də baş veribdir və cinayətin açılmasını iddia edən tərəf olaraq jurnalistlər, hüquqşünaslar bizim kanalımızda bunu müzakirə eləsinlər. Bunu açmaq mümkündürmü? Texniki imkanlara görə jurnalistə kim hücum eləyib, kim bıçaq dirəyib onun boğazına? Yeri gəlmişkən, jurnalistin boğazına bıçaq dirənməsinə bəraət verən izləyicilərimizə demək istəyirəm ki, o bıçaq hər kəsin boğazına dirənəcəkdir. Sadəcə jurnalistin boğazına dirənəndə sizin hamınızın xəbəri olur ondan. Çünki bu jurnalistdir və çox media ondan danışır. Sizin başqa yerdə, başqa cürə boğazında dirənəndə isə o bıçaq çoxlarının xəbəri olmur. Çünki qorxursunuz o barədə danışmağa. Bütün avtoritar rejimlərin. Bax, görürəm burada yenə hörmətli izləyicilərimiz nə yazıblar. Biri yazıbdır ki, nəyi dəyişə biləcəyik bu müzakirələrlə? Bu müzakirələrlə nəyi dəyişə biləcəyik? Bütün avtoritar rejimlərin etmək istədiyi və etdiyi bilirsiniz nədir ölkələrdə, bizim kimi ölkələrdə? Ümidləri qırmaq. İnsanlar heç vaxt öz güclərinə inanmasınlar. Cəmiyyət heç vaxt öz gücünə inanmasın. İnsanlar heç vaxt nəyisə dəyişəcəklə bağlı bir arzuda olmasınlar. Deməsinlər ki, biz bunu dəyişə bilərik. Bizim gücümüz yetər. Düşüncə budur. Hətta bizi burada əleştirən, bizim haqqımız əleyhimizə yazan dostlar belə bilirlər ki, onlar bilirlər ki, bu ölkədə hüquq yoxdur. Onlar onun nəyin hesabına yazırlar. Övladlarını saxlamaq üçün bəlkə onların bir çoxunun ailələrinə pul verir. Qoy verilsin, qoy dolansınlar. Amma haqqın yanında, burada yazsınlar Kanal 13-də. Biz onları bloklamayacaq. Kim nə istəyir yazsın. Çünki bura bütün fərqli fikirlərin təzahür etdiyi bir məkandır. Bizim fərqimiz budur. ASTV-dən, İctimai TV-dən, başqa hökumət qurumlarından fərqimiz budur. Və bizim bəlkə başqalarına fərqimiz odur ki, burada bizi belə tənqid edə bilərsiniz. Çox açıq şəkildə. Ekspertlərimizi, aparıcılarımızı, məni hər kəs tənqid edə bilərsiniz burada. Sadəcə istədiyimiz odur ki, Azərbaycanda azad müzakirə mühiti yaransın. Azad müzakirə mühiti hər zaman həqiqətlərin açılmasına yardım edir. Həqiqətlərin açılması isə ədalətin bərpası deməkdir. Biz ölkədə ədalət mühiti istəyirik. Biz ölkədə birinin hakimiyyətdən gedib başqasının gəlməsini istəmirik. İstəmirik deyəndə, yəni bu bizim məqsədimiz deyil. Bizim məqsədimiz fərqlidir. Ona görə də mən demək istəyirəm ki, media bilirsinizmi nədir, hörmətli izləyicilərimiz? Media, azad media cəmiyyətin güzgüsüdür. Baş verənlər burada yansıyır. Azərbaycanda qazilərin problemi varmı? Kanal 13-da yansıyır. Jurnalistin boğazına bıçaq mı dirədilər? Kanal 13-da yansıyır. Pagon geyinənlər bir insanı mı döydülər? Kanal 13-da yansıyır bunların hamısı. Və sizin hər birinizin problemi bir gün Kanal 13-a çıxır. Və şübhəsiz ki, bu belədir və bunun onlarla, yüzlərlə nümunəsi var. Bizə müraciət edənlərin biri bilirsinizmi kim olub da, əziz izləyicilər? Keçən seçkilərdə saxtakarlıq eləyən bir süpürgəçi. Mənə deyir ki, yazır ki, bizim mənə deyəndə bizim WhatsApp nömrəmizə yazır ki, mən deyir, saxtakarlıq belirləmişəm bunlar üçün, hər şey belirləmişəm, amma məni yenə işdən çıxartdılar. Haqqın yanında dayanın, çünki haqq əzəli və əbədidir. Çünki bütün dəyərlərin başında haqq dayanıbdır. Yaşam dəyərində başında haqq dayanıbdır. Haqqla yaşamaq lazımdır. Haqlı olmağınızı istəyirik sizin. Yoxsa kimə qulluq edirsiniz, hansı siyasi qüvvənin tərəfini tutursunuz, kimə haqq verirsiniz bu işdə öz işinizdir. Amma haqqı heç vaxt unutmayın. Azərbaycanda jurnalistikanın vəziyyəti biabırçıdır. Azərbaycanda ən azı qısa müddətli polis bölməsində həbsdə yatmayan jurnalist demək olar ki, yoxdur. Düz demirəm Rüfət bəy, düz demirəm Mələşkər bəy. Hər kəsin yolu oradan keçibdir. Və bu ölkədə media mühitinin bir göstəricisidir, əziz izləyicilərimiz. Biz sizin üçün çalışırıq.
Və bunun göstəricisi göz önündədir. Şükür olsun Allaha, milyondan çox, 1,2 milyona yaxınlaşan abunəmiz var. Kimdir bu abunələr? Sizlərsiniz, Azərbaycan xalqı. Dəyərli izləyicilərimiz, gözəl həmvətənlərimiz. Deməli, burada haqqı tapırsınız, özünüzü görürsünüz, öz problemlərinizi görürsünüz. Azərbaycan jurnalistikasına mən müəyyən qədər bütün bu baş verənlərin içində, amma vətəndaşlarımızın reaksiyasından razıyam. Çünki passiv də olsa, onlar abunə olmaqla da olsa belə, Azərbaycanda haqqı deyən müstəqil kanalların abunə sayı, onların dəstək sayı, onların aldıqları belə deyək də bəyənmə sayı hökumət yürürlərindən qat-qat artıqdır. Elin gözü tərəzidir. Bəlkə o insanların ürəyində bir qorxu var. Amma o göz tərəzidir. Haqqı kimin dediyini onlar çox yaxşı bilirlər.